Salam hörmətli izləyicilər, günlər inşallah atomun tərkibi barəsində dərslərimizi davam etdirəcəyik. Bəli, yenə də sualları, yəni ki, dediyimiz kimi, asanlıq və çətinlik dərəcəsini nəzərə almadan baxırıq ardıcıl olaraq. Birinci sualda bizə nə deyirdir ki, 6 qram tritiumda neçə neytron vardır? İlk öncə, yəni ki, görürəm ki, yazıb 1-3 izotopudur hidrogenin, yəni ki, tritium 3 dənəsinin, yəni ki, 3 qramında 2 neytron vardır. Neytron sayını da biz necə tapırdıq? A bərabər idi. Np plus nn, yəni ki, neytron sayının cəminə bərabər idi. Atom kütləsi 3, proton sayı 1, neytron sayını tapdıqda bu da ki, 2 çıxır. Görürüm, 3 qramda 2 dənə neytron varsa, yəni 2 mol neytron edir bu. 6 qramında nə qədər edər? X, X də bərabərdir 4 mol edəcəkdir. Molu da ki, sayla ifadə etdiyimiz zaman 4 vurulsun, 6 tam %2 vurulsun, üstü 23 edərik. Bu da ki, 24 tam %8 var. 2 tam 1408 vurulsun, 10 üstü 24 edəcək. Yəni ki, 2 tam 1408 vurulsun, 10 üstü 24 edər. Bu da D variantına bir də uyğun gələcəkdir. Suallar oxşar tiplidir. Dördüncü suala baxaq. Azot atom nüvəsində hansı hissəciklər vardır? Atom deyirsə, proton, neytron və elektron hər üçü nüvəsində deyir, üzr istəyirəm. Nüvədə deyir, diqqət edin, atomun nüvəsində deyir. Nüvə, proton və neytron 1-2. Nüvədə bilirik ki, proton və neytronlar olur. Bu da ki, B variantına uyğun gəlir. 5 də oxşar tiplidir. Atom nüvəsinin yükü hansı hissəciklərin hesabına yaranır? Bilirik ki, atomun nüvəsində proton və neytronlar var, amma müsbət yüklü hissəciklər protonlar olduğuna görə 6D variantına uyğun gələcəkdir. Yəni ki, müsbət yüklü nüvəyə onlar verirlər. 7. Atomun nüvəsində 16 protonu olan elementin sıra nömrəsi neçədir? 16 protonu olan elementin sıra nömrəsi, elə protonların sayı sıra nömrəsinə bərabərdir. Atomda 12 elektron olan elementin sıra nömrəsi da elə oxşar tiplidir. Hansı atom nüvəsində neytronların sayı daha çoxdur? Heç bir şey. Nisbi atom kütləsindən proton sayını çıxacaq. Yəni 23 çıxılsın 11, yəni burada eləyər 12. 37-dən 17 çıxanda qalar 20. Burada qalar 2. Burada qalar 8. Burada qaldı 14. Ən çox C variantında etdi. Nüvəsində neytron yoxdur Y variantı. Çünki birdən bir çıxanda 0 qaldı. 0-ı tapmalıydıq. Cavab Y variantına uyğun gəlir 10-cu sualda. 11. Nüvəsində neçə neytron var? 18-dən 8 çıxaram, neytron sayını taparam. Y variantı 12 oxşardır. 13-ə baxıram. Atomunda neçə proton, neytron və elektron vardır? Proton sayı atomda 17, 17, yəni ki, yük yoxdursa. 17 neytron, 17, heç 17 elektron, 17 proton olacaqdır. 37-dən də 17 çıxdıqda yerdə 20 dənə neytron qalar. 17, 20, 17 cavab B variantına uyğun gəlir 13-cü sualda. 14-cü sual oxşardır. 15-ci suala baxın. 2 qram kükürtdə neçə elektron vardır? Yəni, mol sayı ilə uyğun olaraq hesablaya bilsək. Burada görürəm ki, 32 qramında 16 mol mövcuddur. 2 qramında nə qədər olacaq? X, X də bərabərdir. Hesabladıqda 1 mol çıxır. 1 molu da ki, say ilə ifadə etdikdə 6-dan %2 vurursa 10 üstü 23-ə vuraram. Bu da 6-dan %2 vurursa 10 üstü 23, 15C variantına uyğun gələcəkdir. 16 oxşar tiplidir. 17-yə bayaq. Hansı qrupun əsas yarım qrupundakı elementlərin hamısı sabit valentlidir? 1 və 2-ci qrupun elementləri 3-cü qrupa da daxil olmağına elementləri, əsas yarım qrup elementləri sabit valentlidir C variantı. İzotop protonlarının sayı eyni olan, protonlardakı hər hansı bir X elementinin indeksi, yəni ki, burada göstərilir P hərfi yazdığım yerdə, bu da D variantına uyğun gəlir ki, izotoplar proton sayları eyni olur, cavab D variantı edir. 19-cu sual, izotopu deyil, oxşar elementi bir-birinin izotopudur. 21-ci suala baxaq, atomda elektron və neytronların sayını müəyyən edin. Yenə də həmin sualdır, elektron sayı proton sayına bərabər olduğundan 11, neytrondakı 23-dən 11 çıxacam, 12, 11, 12, elektron, 11, 12, D variantına uyğun gəlir. 22 oxşar, 23 eyni sayda neytron vardır. Nisbi atom kütləsindən proton sayını çıxacam,
6, 12, 12, 14. Burada cevap 3, 2 ilə görürəm ki, hər ikisində 12 ədəddir. B variantına uyğun gəlir. 23-cü sual. 24, eyni sayda neytron var, eyni sayda neytron var. 26-ya baxım, ən sadə elektron quruluşuna malik olan element hidrogendir. 1s1 formuluna malikdir. Yəni ki, 1 elektronu var. Nisbi atom kütləsi 23 olan x elementin nüvəsində 12 neytron varsa, 23-dən 12-ni çıxaram. Çünki A bərabərdir P plus N olduğundan P-ni tapmaq üçün də N A'dan N'i çıxacağım. Yəni 11 qalacaq. Bu da ki elementin sıra nömrəsini göstərir bizə. Yəni proton sayı 28 oxşardır. 29 oxşardır. 30-cu suala baxırıq. X hissəciyində 3 proton və 2 elektron varsa, proton müsbət 3, elektron mənfi 2. Bunların cəmi də ki bizə yük verir. Bu da elədir müsbət 1. Deməmişcə bu X-in yükünü müsbət 1 edir. B variantına uyğun gəlir. 31 oxşardır. 32 artıq bu əzbərdə, yəni ki yükü müsbət kütləsi AKV ilə birdirsə, 1 tam 166 vursa 10 üstü mənfi 24 bir qəbul edilirdi. 1 AKV. Bu da 1 AKV. Bu da bunlardan 1840 dəfə kiçik idi. Bu elektrondur. Yüksüzdürsə neytrondur. Bu da ki protondur. Proton, neytron, elektron, proton, neytron, elektron. B variantına uyğun gəlir. 32-də. Üç oxşar tiplidir. 34. Müsbət yüklü iyonda proton və neytron və elektron sayı arasında hansı? Müsbət yüklü iyondursa proton sayı elektron sayına çox olmalıdır. Bu da ki C variantına. Mənfi yüklüdürsə proton sayı elektron sayından az olmalıdır. Bu da ki B variantına uyğun gəlir. Çünki mənfi yükün ortaya çıxması üçün mənfi yüklü iyonların elektronların sayı çox olmalıdır. Neytral atomda proton elektron sayı bərabərdir. Bunlar sadə suallardır deyə dərhal deyib keçirəm. 37. İyon üçün hansı ifadə doğrudur. Elektron və protonların cəmi eynidir. Baxaq görə elektron və protonların cəmi eynidirmi? Burada 10 elektron var, bunda da 10 elektron var. Elektron və protonların cəmi 19-18 eyni ola bilməz. Ona görə A variantı deyil. Protonların sayı eynidir. Xeyr, 9, 8. Neytronların sayı eynidir. 16'dan 8 çıxanda 8, 19'dan 9 çıxanda 10. Ona görə eyni olmadı. C də getdi, B də getdi. Elektronların sayı eynidir. Bəli, 10, 10. Cavab D variantına uyğun gəlir. 37-ci sualda. 38-ci sual. Burada da oxşar tiplidir. İfadələrdən hansı doğrudur deyir. 19'du bir elektron verib olub 18. Bu 2 elektron verib olub 18. Elektron və proton sayları eynidir. Baxa görə elektron və proton sayları eyni deyil. Yalnız elektron sayı eynidir. Elektron və neytron sayları eynidir. Bəli, 20, 20 diqqət edək. 39'da 19 çıxanda 20 qalır. 39, 20, 40'dan 20 çıxanda neytron və elektron sayları eyni olduğundan cavab 38'də D variantı edəcəkdir. Sonra 39-cu suala baxaq. Natrium müsbət iyonlar üçün hansı ifadə doğrudur? Yalnız protonların sayı eynidir. Baxa görə bu 12 neytron, burada 12 neytrondur. Elektron sayı da 10, 10. Yəni elektron və neytron sayları eynidir. 40 eyni tipli olduğundan da birbaşa 41-ci suala keçirəm. Atomun nüvəsində 23 proton olan elementin dövrə sistemində mövqeyini müəyyən edin. Bunun üçün biz elektron formulu tərtib edərik. Üçün 1s2, 2s2, 2p6, 3s2, 3p6, 3d3, 4s2. Xarici deyəndə, yəni ki bunun 3D3, 4S2 şəkildə yazdıqdan sonra D yarım səviyyəsi ilə S yarım səviyyəsini topladığımız zaman D yarım səviyyəsinin elektronlarında, yəni ki olan elektronundan S-i toplayarız. Çünki bu element D elementidir. Çünki D yarım səviyyəsi tamamlanmayıb. 3D açılıb burada. Bu 5-ci qrup D yarım səviyyəsi tamamlanmadığına görə 5B elementi olacaq. Maksimum energetik səviyyə 4 olduğuna görə 4-cü dövrə düşəcəkdir.
Demek 4. dövür 5. grup B yarım səviyyəsi əlavə yarım grup cavab E variantına uyğun gəlir 41-ci sualda. 42. X 3 müsbət elektron sayı 23-dürsə, bu 3 müsbət 23-dürsə, elektron almamış vəziyyət, yəni protonlar sayı 26 olacaq. Yəni 3 dənə elektronu gələcəm üzərinə. 26-dırsa, bunun üçün elektron formulunu tərtib etdiyimiz zaman 1s2, 2s2, 2p6, 3s2, 3p6, 3d6, 4s2. Topladığımız zaman 8 verir. Demek bu element 8-ci grup. D yarım səviyyəsi tamamlanmadığından 8B yarım grubu. Sıra nömrəsi 26. 4-cü dövür. 4-cü dövür. 8B 26 cavab. A variantı uyğun gəlir 42-də. 43 oxşar tiplidir. 44 oxşar tiplidir. 45-ə baxaq. 45-də nə deyir? Proton sayı 9, elektron sayı 10'du. Bundan bunu çıxdıqda görürəm ki, mənfi 1 qalır. 10'du, çıxdıqda 0 qalır. Çünki elektron sayı mənfi olur deyə. 11'di, 10 çıxdıqda müsbət 1 qalır. Bir anion, kation ve neytronlar. Anion mənfi yüklü. Yəni ki, anion X olar. Kation müsbət yüklü, Z olar. Neytral da ki, Y olacaq. Neytral da ki, Y olacaq. X, Z, Y'ə uyğun gəlməlidir. X, Z, Y, B variantına uyğun gəlir. 45-ci sual. 46-cı sual oxşardır. 47-ci suala baxaq. Hansı atomlar bir-birinə izotop deyil? Sadə suallarda bir dənəsinə baxıram. Digərləri, yəni ki, izotop deyil. Proton sayıları fərqli olan. Bu da D variantıdır. 19-18 proton sayıları verilib. Hansı atomlar bir-birinə izotop deyil? Bu oxşardır. Hansı hissəcikdə elektron sayı digərlərində elektron sayından fərqlənir? Demək, argon 18 sıfırdırsa burada 18'dir. 19'dur. 1 elektron verib bura olacaq 18. 2 elektron verib bura oldu 14. Bu 1 elektron alıb oldu 18. Digər isə 2 elektron verib 20 idi. Olacaq 18. Nəticədə burada görürəm ki kükürd 14'dür. Yəni digərlərindən fərqlidir. Bu 50-ci sual oxşar tiplidir. 51-ci suala baxaq. Burada nə deyir bizə? Bir BA x2 mənfi yüklü, BA 2 müsbət yüklü. Demək bura A minus A plus 2-dir. Bura isə A minus 2. Niyə? Elektron sayı 2 qədər azalıb, 2 vahid azalıb ki, yəni belə deyək də x-in burası A plus 2 olduqda yük mənfi 2 çıxacaq. Çünki bura A-dır. A ilə bu mənfi bunu topladıqda mənfi 2 verən şey çıxdıqda. X-də də ki, bura 2 müsbətdirsə, A minus 2 olacaq. Çıxdıqda bura müsbət 2 versin. İndi bizə nə deyir? Görür ki, A minus 2, A plus 2-dən nədir? Azdır. Yəni, X2 mənfinin radiusu, X2 müsbətinin radiusundan böyükdür. Qaydadır bu, düzdür. Çünki element elektron, eyni element elektron 2-yə baxdım birbaşa. 2 doğrudur. Elektronların sayı bərabərdir. Xeyr, elektron sayı bərabər ola bilməz. Biri A minus 2-dir, biri A plus 2. Bir yanlışdır. Amma 2 doğrudur. Niyə? Çünki eyni element atomu, bunu dəqiq yadda, diqqətlə yadda saxlayın. Element atomu elektron aldıqda radiusu artır. Bu da ki, eyni element atomu, diqqət edin. Eyni element atomu, dövrü qanundakı müxtəlif element atomlarında elektron sayı artdıqca bunların elektromənfiliyi və yaxud da radiusu kiçilməsi ilə qarışdırmayın bunu. Çünki onlar müxtəlif element atomları idi. Burada isə eyni element atomlarından danışırıq. Ona görə eyni element atomları elektron aldığı zaman radius artar. Ona görə 2 doğrudur. Elektronların sayı fərqi 4-ə bərabərdir. Əlbəttə, A plus 2-dən çıxarıq A minus 2-ni. Bu bizə verəcəkdir. Demək baxam, biri A plus 2-dir, 2 elektron fərqi var, A minus 2-dir. A plus 2-dən A minus 2-ni çıxdım zaman, burada beləni çirmək, tərcəyə almaq fikrimdən çıxıb, plus 2, plus 2, bu 4 verəcək, bəli 4 elektrona bərabərdir, 3 də doğrudur, 2, 3, D variantına uyğun gəlir, 51-ci sual. 52 oxşar tiplidir, ona görə birbaşa 53-ə keçid edirəm.
Burada nə deyir? X3 mənfi, X3 müsbət ximdə nə dəyişir? Əlbəttə ki, elektron sayı dəyişəcək, çünki mənfi 3-dən müsbət 3-ə getdiyi zaman elektron vermişdir. Proton sayı dəyişməz, çünki elementdə proton sayı, neytron sayı da yenə dəyişməz, nisbi atom kütləsi də dəyişməz. Yalnız bir Y variantı uyğun gəlir, 53. 54 oxşar tiplidir. Radius falan var, baxaq görə. 2 mənfidən 0-ə gəlibsə, nə dəyişir? Radius dəyişir. Elektron verdiyinə görə radius kiçilir. Proton sayı dəyişməz, nisbi atom kütləsi dəyişməz, neytron sayı dəyişməz. Bu da ki, yalnız 1 edəcəkdir. D variantına uyğun gəlir 54-cü sual. 55. X atom nüvəsində neçə proton vardır? Neçə proton vardır? X 0-dır. 4 elektron verib. 4 elektron verdikdən sonra demək 2, burada da 8 olmalıdır ki, bu energetik səviyyə keçək 8, burada 2. Ümumilikdə neçə elədi? 12. 12 elektron. Bu 4 elektron verəndən sonra 12 olub. Verməmişdən qabaq bunun üstünə 4 gələrəm. Bunun sıra nömrəsi 16 edər. Neçə proton var? 16 proton vardır. Cavab Y variantına uyğun gəlir 55-ci sualda. 56. Hansı atomlar bir-birinə izotopdur? İzotopdur heç bir şey. Neytron X 16-dır. 8-ə gəlib. Proton sayı 8 çıxır. X üçün 8. Bu 18-dir. Ona gəlib. Proton sayı yenə 8 çıxır. Çünki A bərabərdir P plus N-dir. Burada da N ilə A-nı veriblər. Biz P-ni tapmalıyıq. Onun üçün də A-dan N-i çıxmalıyıq. 18-dən 10 çıxaram 8. 35-dən 18 çıxaram. Bura qaldı 17. 37-dən də 20 çıxdım. Yenə qaldı 17. Demək, Z ilə T bir-birinə izotopu, Y ilə də X bir-birinə izotopu. Cavab C variantına uyğun gəlir 56-dan. 57 oxşar tiplidir, 58 oxşar tiplidir, 59-a keçid eləyək. XN ionu XM ionuna çevrildi, radius artır. Demək, elektron alıb, P plus elektron alıb XM-ə çevrildiyi zaman. Nə qədər elektron alıb bilmirəm. Elektron aldığı zaman mütləq şəkildə N böyük olacaqdır M-lə. Çünki M-in kiçik qiyməti kiçiləcək, mənfi yük alıb. Bir doğru haldır, iki yanlış olacaq. Çünki MN-dən böyük olanmaz, biri doğru olmalıdır. XN ionu mənfi yüklüsü də XM müsbət yüklü ola bilməz. Niyə? Çünki XN mənfidirsə, elektron alırsa biraz da mənfiləşməlidir. Buna görə 3 yanlışdır. Burada cavab yalnız və ya doğrunu istəyirsə 1 olacaqdır. Cavab Y variantına uyğun gəlir 59-cu sualda. 60. Burada da bizə nə deyir? Deyir, M N-dən böyükdür. Yəni elektron sayı burada da ki bu ifadə alınacaq. N N-dən kiçikdir. Yəni elektron sayı. Demək bura müsbət yük, bura isə mənfi yük olacaq. Niyə? Çünki proton sayı elektron sayından çoxdursa yük müsbət, proton sayı elektron sayından azdırsa yük mənfi. Demək X aniondur, Y kationdur. Y kationdur. X neytraldır, yanlışdır. Y kationdur, yanlışdır. X aniondur, doğrudur. Y kationdur, doğru. Aha, doğru kationdur. X isə aniondur, doğru. 2-3. Cavab B variantına uyğun gəlir. 60-da. 61. Xn A plus 1. Proton sayı A. Burada diqqət edək. Proton sayından elektron sayını çıxmalı lazımdır. Yəni ki, A çıxılsın A plus 1. Ki, bu da bizə mənfi 1 verəcəkdir. Demək, ionun yükü Y variantıdır. Yəni, qayda belədir. N-i tapmaq üçün, yükü tapmaq üçün, yəni yük. Yükü tapmaq üçün, ionun yükün proton sayından elektron sayını çıxarıq. Bu da ki, burada, yəni ki, deyilən qayda üzrə gedəcək. 62. Hansı ifadə doğrudur? X və T elektron sayları bərabərdir. Baxaq. Burada proton sayı 25, 80-də 45-dən 80 çıxanda 35, 79-dan 49 çıxanda yenə 44 çıxanda 35, 79-dan 45 çıxanda 34. XT elektronların sayı bərabərdir. X ilə T-nin elektron sayı bərabər deyil. Çünki 25-34 fərqlidir. Z və T eyni elementlərin izotoplarıdır. Z və T xeyir. Y-lə Z olmalıydı. X, Y eyni elementlə allotropik şəkildə dəyişməsidir. Ola bilməz, çünki proton sayları eyni olmalıydı, fərqlidir. T-nin sıra nömrəsi 36-dır.
45'ten 79 çıxandı. Xeyr, 36 vermir. Y və Z eyni elementlər izotoplardır. Bəli, Y və Z eyni izotoplardır. Çünki 35-35 olur. Cavab Y variantına uyğun gəlir 62-dən. 63 oxşar tiplidir. 64-ə baxaq. Eyni elementlər üçün doğru olanları doğru olanlar. Demək, bir də nə deyir? Deyir ki, ay, bir də deyir ki, anyonun radiusu, yəni ki, hər hansı bir X elementi elektron aldıqdan sonra onun neytral atomunun radiusundan böyük olur. Bu doğrudur. Çünki elektron aldığı zaman radius böyüyür. Kationun radiusu elektron neytral atom radiusundan böyük ola bilməz. Demək, 2 yanlışdır. Çünki elektron verdikdə radius kiçilir. Elektron neytral atomun iyonlaşma enerjisi kationun iyonlaşma enerjisindən kiçik olur. Elektron neytral atomun iyonlaşma enerjisi kationun iyonlaşma enerjisindən kiçik olur. Bu doğrudur. Niyə? Çünki elektron neytral atom elektron verdikdən sonra kationa çevrilir və radius kiçilir. Daha bundan sonra elektron vermə imkanı azalır. Yəni iyonlaşma enerjisi artır. Buna görə də elektron neytral atom iyonlaşma enerjisi kation iyonlaşmasının kiçik olacaqdır. 4-də nədir? Kation iyonlaşma enerjisi elektron əksini deyir. Ona görə 4 yanlış olacaqdır. Burada 1-3 olacaqdır. 64-cü sualda cavab. 65-ə baxaq. Atomlar üçün eyni olanlar nədir? 52-dən 24 çıxanda neçə qalır? 52-dən 24. Neytron sayı eyni ola bilməz. 55-dən 25 çıxanda qalır 30. 52-dən 24 çıxanda isə qalır 20 eləyəndə 24 eləyir. 28 qalacaqdır. Eyni olmadı. Neytron sayı eyni olmadı. P elektronların sayı eyni ola bilər. Çünki bunlar D yarım səviyyəsi elementlərdir. 3 doğrudur. S elektronların sayı da eyni ola bilməz. Eyni ola bilməz. Çünki bu 24-dür, bu 25-dir. Sonu bunda 4S, 2, 3, D5 ilə qutaracaq manganda. Amma xromda isə 3, D5, 4S1 ilə qutaracaq. Gördüyüm kimi D yarım səviyyəsində hər ikisində 5 elektron var. D yarım səviyyələri eynidir. Demək, cavab 2, 3-dür burada. 66-cı suala keçid edək. Demək, əsas yarım qrup 6, dövr 3. Ümumiyyətlə, 6-cı qrupda yerləşənlər NS2, MP4 ilə qutarır əsas yarım qrupdursa. Bu da 3-cü dövrçü, 3S2, 3P4 olacaq. Bunun da əvvəli var 1S2, 2S2, 2P6. Buracandakı bu eləyəcək 16. Demək, A-nın qiyməti 16-dır. də oxşar tiplidir. Belə. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. İnşallah tez bir zamanda digər mövzunu da paylaşmağa çalışacağam. Bu mövzunu qutardıqdan sonra, yəni ki, dövrü qanunu qutardıqdan sonra çalışacağam ki, biraz da üzvi kimyadan yerləşdirim. Digər, yəni ki, 11-ləri də nəzərə alım. Söz yox, buradan da yəni ki, olanlar, yəni ki, suallara ehtiyacı olanlar var, yazırlar. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allaha əmanət olun. İnşallah gələn dərslərimizdə, gələn videolarımızda görüşənədək.